Bəzən onlarla obraz yaradarsan, amma yadda qalmazsan. Bəzən də bir obrazın nəinki səni xalqa tanıdar, hətta adını kino tarixinə əbədi yazdırar. Elə sevdirər ki, illər keçər, nəsillər dəyişər, amma sənə olan rəğbət dəyişməz. İlxan Qasımovun yaradıcılığında bu sözlərin ən bariz nümunəsini gördük. Aktyor idi, kino rejissor idi, ölkənin əməkdar artisti idi. Ən vacib isə xalqın sevimlisi idi. Bir Əhməd Hardadı filmindəki şofer Əhməd obrazı ilə yaddaşlara elə mühür vurdu ki, amma təkcə bununla mı? İstedadı, insanlığı, şəxsiyyəti ilə də. Azərbaycan kinosunun itkiləri arasına İlxan Qasımovun adı ötən həftə yazıldı. Amma kədərlənən yalnız kino xadimləri, incəsənət nümayəndələri olmadı. Bütün Azərbaycan xalqı oldu. Yaman hirsli anan var. Tələsirik. Biz Əhmədin dalınca şəhərə gelirik. Əhməd kimdir? Mənim qardaşım. Mənim də adım Əhməddir. Azərbaycan kino sənətinin peşəkarı, hamıya Əhməd Hardadı filmindən sürücü Əhməd kimi tanınan İlxan Qasımov. O, təkcə oynadığı rollarla deyil, çəkdiyi filmlərlə də yaddaşlarda qalmağı bacarıb. Biz qaydacıyıq. Əlavə təsir filmlərində rejissorluq qabiliyyəti ilə tamaşaçıların rəğbətini qazanan, uzun illər Azərbaycan Film Kinostudiyasında işləyən İlxan Qasımov ruhunu sənətə tapışırdı. Onunla vida mərasimində yaxınları, sənət adamları, onu sevənlər iştirak etdilər. İlxan da heç yatanda yuxumuza girməzdi ki, İlxan kimi mikbin, mübariz ruhlu, həyat sevər, xeyrə şərə yarayan, yüksək təşkilatçı, böyük kino fanatiki, böyük mədəniyyət, xalqın böyük vurğunu ki, elə insan bir də qəfildən bizi tərk edir, çıxar gedər. Çox gözlənilməz oldu, heç gözləmirdi qətiyyən. Bugün biz bizlərdən birimizi itirdik. Bax, belə mən deməli, bu cümlə ilə istəyirəm, bildirəm, bax, bu bütün hissləri, hansılar ki, məndə cəryan edir bu dəqiqə. Çox xeyrxalq, çox qayğı ki, çox, nətər deyimsə, enerjili insan idi. Sənət dostları deyir ki, İlxan Qasımov özünü kinosuz, səhnəsiz təsəvvür edə bilmirdi. Adam kimi adam, insan kimi insan, dost kimi dost, müəllim kimi müəllim. Kinostudiyə gələndə elə bilirdim, əmim, dayım, atam, nə o qədər. Deyirlər, aktyorun ən böyük uğuru tamaşaçı alqışıdır. İlxan Qasımovu sevənlər də onu əbədiyyətə alqışlarla yola saldılar. Allah rəhmət eləsin. Günay Sevinç, Kamran İsayev, Xavər Zayrova, Həftənin yekunu üçün.